İzləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bu gecə Ukraynaya nüvə silahı atıla bilər. Oxu24.com xəbər verir ki, Rusiyanın müxalif Glagonist saytı mənbəyi istinadən xəbər verir ki, gecə saatlarında Ukrayna nüvə zərbəsi endirilə bilər. Bir sıra Tu-22M təyyarənin uçuşa hazırlanması üçün Engels və başqa aviabazlara göstərişlər verilmişdir və gecə saatlarında Kiyevdə bir sıra inzibati binalar raket hücumları həyata keçirilə bilər. Mənbə etiraf edib ki, ilk dəfə nüvə silahından istifadə oluna bilər. Ən azı iki məhsul artıq birbaşa göndərilən aerodromlardan birinə yerləşdirilib, qəzet yazır. Xəbərlə bağlı hələ heç bir rəsmi münasibət olunmayıb.